Yoldaşlar, hər vaxtınız xeyir olsun. Hal-hazırda 5 iyul 2026-cı il BB qəbulu üzrə informatikadan düşmüş bütün sualları görürsüz. Bir-bir izahlarını verirəm. Başlayaq 56-cı sualdan. Aysel aldığı elektron poçtu elektron məktubla iş yoldaşlarına göndərdi. Lakin elektron məktubun əlavəsində kompüterə avtomatik yayılan və digər sistemlərə öz nüsxəsini ötürə bilən proqram mövcuddur. Bu zərərverici proqram sürətlə yayılır və normal fəaliyyəti ləngidir. Aysel'in kompüterinə hansı virus yoluxub? Baxın yoldaşlar. Rootkit maskalamaqla məşğul idi. Zərərverici proqramların işini maskalamaqla məşğul idi. Ransomware fidyə almaqla məşğul idi. Keylogger klaviaturadan daxil edilən məlumatları depolamaqla, spyware isə bir təşkilatın məlumatlarını digərinə ötürməklə məşğul idi. Cavab burada D variantıdır, Worms. İndi Worms'un burada hansı xüsusiyyəti vurğulanır? Worms viruslar haqqında biz iki şey demişik. İnternetdə sürətlə yayılır və neynir? Özü-özünü çoxaldır, artırır. Burada da onu vurğulayıblar. Düzdür, biraz üstü örtülü sualdır, amma belə deyək, normal sualdır. Doğru cavabın Worms olduğunu tapmaq olardı. Baxın, yazılıb ki, kompüterdə özü avtomatik yayılır və öz nüsxəsini yaradaraq ötürə bilir. 57-ci sual. Bu sual yoldaşlar biraz belə deyək, tələbələr üçün Dövlət İmtahan Mərkəzinə bildirdiyimiz iradlar arasında yer alan sualdır. Düzdür. Elektron hökumət informasiya sistemi haqqında bizim 3 səhifəlik nəzəriyyəmiz mövcuddur və o nəzəriyyədə elektron hökumət informasiya sisteminin alt sistemlərini də mən qeyd etmişəm. Amma bu nəzəriyyə ümumilikdə 80 səhifədir. Tələbə 6 aydan bir sual düşəcəksə bu mövzudan 80 səhifəni oxumalıdır. Və bu da absurddur. Dövlət İmtahan Mərkəzinə müraciətimdə də gördünüz ki, bu proqramın, yəni informatika proqramının 1200 səhifəyə yaxın olduğu vurğulanır, yəni DİM tərəfindən təqdim olunub. Hətta o belə tam əhatə etmir. Bəzi vəsaitlər ingiliscə, bəzi vəsaitlər rusca. Bu da tələbələrdə narazılıq yaradır. Amma bunu bizim nəzəriyyəmizdə tapa bilərdiniz. Ümumiyyətlə, biraz bugün çox vurğulayacağım ki, ay bu nəzəriyyəmizdə var idi, bu yox idi, bunu hardan düşünmək olardı və s. Çünki tələbələrin son imtahanla bağlı müəyyən narazılıqları var ki, imtahan çox praktiki biliklərə əsaslanırdı. Biz də o narazılıqdan yola çıxaraq DİM-ə müraciətlər də ünvanlamışıq. İndi burada açıqlayıram alt sistemləri. Vahid kommunal xidmətlər, rəqəmsal icra hakimiyyəti, rəqəmsal məlumat mübadiləsi və vahid giriş adlı alt sistemləri mövcuddur. Təbii ki, alt sistemlər cəmi 4 dənə deyil, daha çoxdur. Sadəcə burada 4-ü təqdim olunur. 58-ci sual isə birbaşa apellyasiyaya müraciət etməyimizə səbəb olan sualdır. Dövlət İmtahan Mərkəzi ölçü vahidlərinin çevrilməsini BB kateqoriyası üzrə proqrama daxil etməsə də, klaster məsələsinin içində çevrilmə verib. Bu da absurddur, haqsızlıqdır və bərpa edəcəyimizə o balı tələbələr üçün alacağıma inanıram və bunun üçün müraciətləri rəsmi formatda da etmişəm. Bilirsiniz ki, yaddaş diski klasterlərə bölünür. Faylın həcmini verib bizə 2,5 megabayt. Bilirsiniz ki, megabaytdan da kilobayta keçmək üçün 1024-ə vurmaq lazımdır. Və 1024-ü vuranda 2,5-ə eləyir 2560 kilobayt. İndi 2560 kilobayt neçə dənə 128-lik klasterlərə toplanar? Onu bölməlisiniz 128-ə. Təbii ki, 256-nın içində 2 dəfə, 0 da düşür yanına, cavab 20. Məsələn, burada biraz qalıq qalsaydı, artıq bir dənə artıq klaster götürəcəydiniz ki, yerləşmir, ona görə 21-ci klasterə də ehtiyac var. Klaster məsələləri bütün kateqoriya imtahanlarına daxil edilib. Lakin megabaytın kilobayta, kilobaytın bitə bayta çevrilməsi BB kateqoriyasında yoxdur. Dövlət İmtahan Mərkəzi ilə bu məsələni diskussiya edib nəticəsini bütün tələbələrlə bölüşəcəyik. Növbəti narazı olduğum sual. 59-cu sual. Hələ ki, proqramdan, belə deyim, vəsaitlərdən kənar bir sual yoxdur. Proqramdan kənar bir sual var. Bunu da inşallah bərpa edəcəyik.
Keçirəm 59-cu suala. Burada Word proqramı ilə bağlı çox ciddi narazılığım olan bir məsələ var. 4-cü bənd. Deyir, göstərilən bu düymə sənəddə mətn qutusu daxil edir. İndi gəlin biz sizinlə birlikdə Word proqramına daxil olaq. Word proqramına daxil olanda siz nə görəcəksiniz və şoka düşəcəksiniz ki, Insert Lent tabının text qrupundakı, diqqətlə fikir verin, text box əmri ilə drop cap əmrlərinin işarələri demək olar ki, eynidir. İndi tələbə nə etməlidir? A hərfinin yanındakı xəttləri saymalıdır ki, tutaq ki, də atıram 7 dənə xətt olan text boxdur, 8 dənə xətt olan drop boxdur, drop cap'dir. Çox absurd sualdır. Bu bilik ölçmür. Bu birbaşa tələbənin balını əlindən almaq üçün atılmış bir addım kimi dəyərləndirirəm və buradan həmin ekspertə müraciət edirəm ki, savad yönümlü suallar verin. Əzbərçiliyə fokuslanmayın. Amma digər variantlarla yenə də çıxdaş edərək cavabı düzgün tapmaq olardı. Gəlin baxaq. Deyir, bu işarə lent tablarının göstərilib gizlədilməsi üçündür. Yoldaşlar, bu doğrudur. Həqiqətən də show tabs and commands kimi əmrlər var. Deyir, bu düymə ilə sənəddə olan son dəyişikliklərlə sənədi yeniləmək olar. Bu yeniləmək deyil. Andoredo işarələrindəndir bu. Yeniləmək deyil. Ya geri qaytarmaq, ya irəli getmək kimi xarakterizə olunur. Bir düzdür, iki səhv. Elə gəlin variantlarla da çıxdaş edək. 2 səhvdirsə variantlardan 2-ni silək. Bizdən doğruları soruşuraq. Sonra burada deyir ki, A böyük və A kiçik düymələri hərflərin registrini dəyişir. Registrini dəyişmir, ölçüsünü dəyişir. Yəni şrifti böyüdür ya da kiçildir. Ona görə 3 də səhvdir. Bu düymə sənədə mətn qutusu daxil edir. Bəli, mətn qutusu da daxil edir kimi baxa bilərik. Drop cap kimi də. 5. Bu düymə gizlədilmiş simvolların göstərilməsini və gizlədilməsini təmin edir. Bu da düzdür tamamilə. Ona görə D də getdi. 7 də çox sadədir. Bu düymə formatın təmizlənməsi üçün. Xeyr, format painter düyməsi bir mətnin formatını başqa mətnə köçürmək üçündür. 7 də səhvdir. Cover page kursorun dayandığı yerə titul vərəqə əlavə edir. Səhvdir. Çünki cover page üzlük səhifədir. Məlum məsələdir. Üzlük səhifədə hansı səhifədə olar? Birinci səhifədə olar. Ona görə cavab olur 1, 4, 5, 8. 60 rahat bir sualdır. Deyir, Y2 xanasında 4, Y5-də 3, Y7-də 0 olarsa bu düsturu həll edin. Y2 vur, yəni 4 vur. Y5-in, yəni 3-ün üstü Y7, yəni 0. Vurulsun faktorial Y5, Y5-in faktorialı, 3-ün faktorialı 3 vur. 2 vur 1'dir, bilirsiniz. Çıx 1. Yoldaşlar, 3'ün üstü 0 eləyir 1. 1'i vurdunuz 4'e, elədi 4. 4'ü 3'e, 12, onu da 2'ye, 24. 1'e de vurdunuz, elə 24. 24'ten de çıxdınız 1'i, qaldı 23. Məncə rahat sual idi. 61'e keçirik. Bu da çox rahat bir sualdır. Təqdimat faylını açanda birbaşa nümayişə başlaması üçün iki yerdə nəzəriyyəmizdə həm PowerPoint-in, həm də Windows-un içində qeyd etmişik. PPSX, PowerPoint Slideshow anlamına gəlir. Növbəti sualımız əməliyyat sisteminə birlikdə quraşdırılan standart proqramlardan biri deyil. Yoldaşlar, Word standart proqram deyil, axı Word paket proqramıdır. Microsoft Office paketinin üzvüdür və ayrıca yüklənir. Mənim bu imtahanda bir narazılığım da Windows'un versiyası ilə bağlıdır. Deməli, o sual burada deyil. Deyəsən, AS-nin qəbulundadır. Mən onu izah edəndə çox geniş toxunacağım o mövzuya. Fikrimcə, orada da kiçik bir haqsızlıq var tələbələrə qarşı. Onu da aradan qaldırmaq lazımdır. 63-cü suala keçirik. Left 1 santimetr nə ifadə edir? Yoldaşlar, bu sual birbaşa bizim test toplumumuzda var. Bütün tələbə yoldaşlarımız görür. Əgər biz 1 santimetr yazırıqsa leftə, yəni sol tərəfə 1 santimetr boşluq veririksə, onda nə olur? Abzaslar sürüşür sağa. Qeyd olunmuş abzas və yaxud abzaslar 1 santimetr soldan boşluq verildiyi üçün sağa sürüşmüş olur. 64-cü sual da rahat sualdır. Nəticəsi 5-ə bərabər olanları bizdən soruşur.
Bir-bir yoxlamalıyıq. Mən vaxtımız getməsin deyə birbaşa doğruları yoxlayım. Bax, len A2, yəni A2 xanasının uzunluğu. A2 xanasının uzunluğu nəticələr sözündə neçə hərf var? 9. Çıx len B1, yəni B1 xanasının uzunluğu. Ölkə sözündə də 4 simvol var. 9 çıx 4 elədimi? 5. Bəli. Deməli, 2 doğrudur. 5-ə də baxın. Average ədədi ortadır. Mötərizədəkilərin ədədi ortası. Len A3, A3-ün uzunluğu 5-dir. Len B2, B2-nin uzunluğu səbəbin də simvolların sayı 5-dir. Len A4, A4-ün də uzunluğu kimyadır? 5-dir. 3 dənə 5-in ədədi ortası da toplayıb onları 3-ə bölmək lazımdır. Elə o da 5-dir. Cavab 2 ilə 5-dir. Digərləri səhvdir yoldaşlar. Yoxlayıb baxa bilərsiniz. Məsələn, birini yoxlayıram. Len B3. B3 xanasının uzunluğu 4-dür. Amma bizdən soruşur cavabı 5-ə bərabər olanlar. Doğru cavab oldu B variantı. Keçirik 65-ci suala. Bu sualda find əmri praktiki biliklərə əsaslanan bir sualdır. Bu find əmrinin məğzini bilən, amma işlətməyən yoldaşlar bu sualı səhv cavablandıra bilərdi. Burada deyir ki verin, travel sözünü find what, axtarın və replace with, journey, daha doğrusu journey sözü ilə dəyişin. Yəni, travel'ları siləcəyik, journey eləyəcəyik. Və burada da match prefixin qabağına quş qoyub. Yəni, o deməkdir ki, travel sözünün sonunda hər hansısa bir simvollar, belə deyək də, şəkilçilər falan olsun, narahat olmayaq, onları da götürək. Məsələn, traveler, travels, traveling, hamısını saymalıyıq da qısacası. Və mətndə burada bütün travel sözlərini saymalıyıq. Bax, biri burada. İkincisi burada. Biraz vaxt aparan sual. Üçüncüsü burada. Sonra. Dördüncüsü burada. Beşincisi. Altıncısı. Yedincisi. Sekizincisi. Cəmi 8 dənədir. Cavab olur C variantı. Növbəti suallara keçid edirik. Bir neçə sual qalıb. Bir dəqiqə səhifəni yeniləyim. Aşağıdakılardan KMOS-un xüsusiyyətlərinə aid olanları seçin. Yoldaşlar, burada 6 dənə bənd verib. İkisi BIOS-un xüsusiyyətidir, 4-ü də KMOS-un. Baxın, deyir ki, kompüterin qurğularını diaqnostik etmək. Bu BIOS-un işi. Yəqin yadınıza gəlir. Və əməliyyat sisteminin yüklənməsini təmin etmək. Bu da BIOS-un işi. Elə 1 ilə 4-ü cavablardan çıxsanız, avtomatik A variantı qalacaq. Bəli, KMOS daimi yaddaşda yerləşir, tarix, vaxt, parolları yadda saxlayır, ana plata üzərindədir və konfigurasiyaları saxlamaq üçün nəzərdə tutulur. Birbaşa tərifdir, hamısı da nəzəriyyəmizdə var idi. Məncə rahat sualdır. 67-də də soruşur ki, aşağıdakılardan hansı kompüterin domen adı ola bilər? Yəni, sayt adı. Sayt adında vergül nə gəzir? V getdi. Sayt adında qoşa nöqtə nə gəzir? Getdi C. Ət nə gəzir? O da getdi. Qoşa nöqtə nə gəzir? O da getdi. Qaldı A variantı. Çox rahat bir sualdır. 68-ci sualda deyir, iş masasında yerləşən arxiv faylını seçib, mouse'un sağ düyməsi ilə sürükləyən zaman açılan menyudan nələri icra etmək olmaz. Mən ümumiyyətlə arxiv faylı yox, standart bir fayl göstərim sizə. Bunu belə deyək, yenə də nəzəriyyəmizdə qeyd etmişəm. Baxın, bir fayldır. Onu sağ düymə ilə sürükləyib buraxanda belə bir menyu açılır. Oradan copy here, move here, create shortcut here əmrlərini icra etmək olur və onun arxivini də yaratmaq olur. Yəni, qısacası yoldaşlar, mübadilə buferinə düşmədən faylı köçürmək, onun belə deyim, nüsxəsini yaratmaq kimi əmrləri icra etmək olur. Baxın, faylı bizdən soruşur nələr mümkün deyil. Faylın nüsxəsini flash karta göndərmək.
Orada flash kart yox idi. Flash karta göndərmək faylın öz kontekst menüsündadır. Deməli, bu səhvdir. Bunu götürəcəyik. Faylın yerinə digər yaddaş qurğularına dəyişmək. Əgər elə 1 düzdürsə, 3 də düzdür də, düz deyil. Flash kart elə digər yaddaş qurğusu kimi hesab oluna bilər də. Deməli, 3 də səhvdir. Bir də faylın xüsusiyyətlərinə baxmaq. Axı, faylın xüsusiyyətlərinə baxmaq üçün biz faylı sürüşdürmürük. Üzərində sağ düymə vururuq. Gedirik, Properties'dən onun xüsusiyyətlərinə baxın. Faylı arxivdən çıxartmaq, arxivə salmaq, faylın qısa yolunu iş masasında yaratmaq, sürətini yaratmaq, kəsmək və bu kimi əmrlər mümkündür. Ona görə onları götürmədim. Cavab 1-3-6-dır. Qismən çətin sual olsa da nəzəriyyəmizdə tam formatda yerləşdirilmiş sualdır. Növbəti asan bir sual isə 69-dur. B3, Y9 diapazonunda neçə sətir var? Bilirsiniz ki, sətirləri saymaq üçün böyük ədəddən kiçiyi çıxıb üstünə 1 gəlirik. 9 çıx 3, üstə gəl 1, bizə 7 cavabı verir. Cavab Y variantı. 70-ci sonuncu sual. Orxan şirkətin daxili sisteminə giriş üçün istifadəçi adını və parolunu daxil edir. Orxanın etdiyi bu həqiqiliyin yoxlanması prosesi necə adlanır? Sonuncu cümlə ilə sizə hələ bir dənə də kömək edeyim. Bilirsiniz ki, Orxana sistemdə adın verilməsi identifikasiyadır. İdentifikasiyanın parolla yoxlanması autentifikasiyadır. Ondan sonraki səlahiyyətlərə sahib olmaq isə avtorizasiyadır. Fikrimcə, bir standart tələbə bu 15 sualdan, BB kateqoriyasından söhbət gedir. Bu 15 sualdan 2 yerdə çaşa bilərdi. Bu findda çaşa bilərdi. Bir də hansını da çaşa bilərdi. Bu klasterdə mütləq çaşmalı idi. Çünki proqramdan kənar sual. Belə, yoldaşlar, izah bu qədər. Ümid edirəm ki, faydası oldu sizin üçün.